Bu gün saat 05:00-da Ermənistan Respublikası tərəfinə Azərbaycanın işğal olunmuş Kəlbəcər rayonu ilə yaxın sərhəd zonasında bir neçə əməliyyat taktikı balistik raket kompleksi start mövqeyində yerləşdirməsi müşahidə olunub. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Qeyd edilir ki, bu ərazidəki raşet kompleksləri Azərbaycanın Gəncə, Mincəvər və digər şəhərlərindəki dinc əhali və inf infrastruktur ağları hədəflənir. Oktyabrın 11-də Ermənistan tərəfindən Gəncə şəhərində törədilmiş hərbi cinayətə bənzər növbəti hadisənin təkrarlanması və İraqət hücumunun qarşısı alınması məqsədilə Azərbaycan ordusu tərəfindən qabaqlayıcı tədbirlər görülüb. Nəticədə atəş üçün hazırla vəziyyətə gətirilən əməliyyat taktik ki raket kompleksi leqitim hərbi hədəf kimi tərəfimizdən zərərləşdirilib bildirildi ki, vəziyyətin gərginləşdirilməsinə görə bütün məsuliyyət Ermənistan hərbi-siyasi rejiminin üzərinə düşür. Videoların davamı üçün YouTube kanalımıza abunə olmağı unutmayın.